İranın mərkəzi vilayətində yerləşən Xameyn şəhərində azadlıq tərəfdarı olan bir qrup gənc Sefahon aerokosmik qüvvələrinin bu şəhərin ətrafında yerləşən qərargahlarından verinə hücum edib. Kanalaz Milli Aza istinadən xəbər verir ki, onlar bir neçə saatlıq qərargahın nəzarətə saxlamağa, eləcə də çoxlu sayda silah və digər döyüş vasitələrini qənimət götürməyə nail olublar. Bir neçə saat sonra isə həmin qərargah, yəni Ruhullah Sepahi yaydığı rəsmi məlumatda hadisəni təsdiq edib və qərargahın komandanı Mehdi Mükərrəminin baş vermiş atışmada öldürüldüyünü bildirib. Məlumata əsasən bir qrup silahlı şəxs Xameyn şəhəri ətrafında yerləşən Sepah qərargahlarından birinin silah depousuna hücum edib. Nəticədə tərəflər arasında atışma başlayıb və həmin əsnada qərargahın komandanı Mehdi Mükerrəmin qüllə yarası alaraq ölüb.